Sumqayıtda koronavirus infeksiyasının şəhər ərazisində yayılmasının qarşısını almaq məqsədi ilə dezinfeksiya edici tədbirlər davam etdirilir. Virusun daha çox yayıldığı ərazilər isə xüsusi diqqət mərkəzində saxlanılır. Şəhərin 29-cu məhəlləsində bina 9/20 gündəlik olaraq gigiyena və epidemiologiya mərkəzinin əməkdaşları tərəfindən xüsusi məhlullarla təmizlənir. Burada yaşayan sakinlər üçün məlumat verici yazılar divarlara vurulub. Hər kəsdən diqqətli olmaq xahiş olunur. Əgər koronavirusun simptomları hiss olunarsa, dərhal həkimə müraciət etmələri tövsiyə edilir. Bildirək ki, koronavirusa qarşı mübarizə tədbirləri geniş şəkildə aparılır. İstər dezinfeksiya işləri, istərsə də sakinlər arasında maarifləndirici söhbətlər gündəlik olaraq həyata keçirilir. Nazirlər Kabineti yanında operativ qərargahın qoyduğu tələb və qaydalara riayət edilməsinin vacib olduğu diqqətə çatdırılır. Onu da vurğulayaq ki, şəhərin bütün idarə və müəssisələri, küçə və prospektləri, park və xiyabanları mütəmadi olaraq yüksək keyfiyyətli dərmanlarla dezinfeksiya olunur. Bütün bunlar sakinlərin sağlamlığının qorunması üçündür.